Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Pensiyalarda təxminən 11%-ə yaxın artım qeydə alınacaq. Milli Az bildirir ki, bu barədə trendin suallarını cavablandırarkən Milli Məclisin İqtisadi Siyasiyyət Sənayi və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov deyib. Onun sözlərinə görə ilkin məlumat ondan ibarətdir ki, pensiyalar 10,8% indeksasiya olunaraq artırılacaq. Daha dəqiq rəqəm fevral ayının əvvəllərində Dövlət Statistika Komitəsi tərəfindən elan olunacaq. Nəzərə alsaq ki, pensiyalar indeksasiyasında əsas meyar əvvəlki illərdə orta aylık əmək haqqında olan artım faizidir. 2023-cü ildə ortak aylık əmək haqqında artım faizi bu ilin fevral ayında elan olunacaq. Ona uyğun olarak da rəsmi olarak pensiyalar indeksasiyası reallaşacaq. Əmək pensiyası alan bütün vətəndaşların pensiya məbləğində təxminən 11%-ə yaxın artım qeydə alınacaq. Əvvəlki illərdə təxminən 100 minə yaxın vətəndaşımızın pensiyası indeksasiya olunmuşdu. Lakin indi vahid indeksasiya mexanizmi bütün vətəndaşların əmək pensiyalarına artırılmasına imkan yaradır. Məbləğdən asılı olmayaraq bütün əmək pensiyası alanların pensiyalarında artım olacaq, deyə o əlavə edib.